Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar və dəyərli izləyicilərimiz. Hər birinizi Kisal İnternet Televiziyasının efirindən salamlayıram. Bizimlə siyasi baxış verilişini izləyirsiniz. Əziz tamaşaçılar, mövzumuzu və aktual suallarımızı studiyamızın qonağı ilə müzakirə edib cavablandıracaq. Qonağımız Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədr müavini Jalə Əliyevadır. Xoş gəlmişsiniz Jalə xanım. Təşəkkür edirəm. Dəvətimizi qəbul edib gəldiyiniz üçün təşəkkür edirik. Sizə təşəkkür edirəm. Çox sağ olun Jalə xanım. Bildiyimiz kimi, məhz bugün 29 oktyabr 1923-cü ildə Türkiyə Respublikasının milli bayramıdır. Məhz qardaş ölkəni bu Respublika günü münasibətilə təbrik edirik. Ümumiyyətlə, sizcə bu günün, belə desək, ümumi Türkiyə xalqları üçün, xalqı üçün, belə desək, hansı əsas mesajı verir? Bu barədə nə demək istədiniz? Buyurun. Bəli, bugün qeyd etdiyiniz kimi canı bir, qanı bir, ən böyük dostumuz, qardaşımız, sirdaşımız olan Türkiyə Cumhuriyyətinin quruluşunun 102-ci il dönümüdür və biz yeri gəlmişkən bugün münasibəti ilə Türkiyə Respublikasının hər bir vətəndaşını, rəhbərliyini təbrik etmək istəyirik və Türkiyəmizə bundan sonra da böyük uğurlar, yüksəliş, firavanlıq, sülh, əmin-amanlıq arzulayırıq. Bilirik ki, Türkiyədə bu günlərə çox böyük keşməkeşli bir tarixdən keçərək gəlmişdir. Zaman-zaman Türkiyəni bölmək, Türkiyəni parçalamaq, Türkiyənin təzyiqlər göstərərək Türkiyənin gücünü azaltmaq həvəsinə, eşqinə düşən əlbəttə ki, qüvvələr olub, onlar bugün də var. Lakin Türkiyə əlbəttə ki, bütün bu, deyək ki, siyasi proseslərin öhdəsindən layiqincə gəlib bugünə qədər və biz ona bundan sonra da yenə də hər zaman bölgədə, dünyada bugünkü kimi bir söz sahibi olmaq mövqeyini davam etdirməsini arzu edirik və bugün heç kimə sir deyil ki, dünyada, bölgədə Azərbaycan deyəndə Türkiyə deyirik, Türkiyə deyəndə Azərbaycan deyirik. Məsələn, birlik, beləsə bir-birinə ayrılmaz o vəhdət, birlik. Təbii ki, yəni harada Türkiyə varsa, orada Azərbaycan var. Bunu hətta mən bir anlıq xatırlatmaq istəyirəm. Bir neçə il bundan əvvəl Praqada keçirilən sammit vaxtı Türkiyə prezidentinin orada olmamasından istifadə edən erməni tərəfi heç vaxt bugünə qədər əlbəttə tarixdə mövcud olmamış erməni soyqırımı haqqında yenə də hədyanlar yağdıraraq burada Türkiyəni qınamağa çalışdığı zaman cənab prezident İlham Əliyev bu konfransda, bu sammitdə iştirak edən prezident İlham Əliyev ayağa qalxaraq siz bu fikirləri söyləyirsiniz, çünki Türkiyə bu masada bugün oturmur, Ərdoğan oturmur, amma o yoxdursa bugün mən buradayam, mən sizin qarşınızdayam. Bu böyük bir mesaj idi. Bu bilirsiniz, ötən əsrin əvvəllərində Türk xalqının və ümumiyyətlə Türk dünyasının böyük lideri Atatürk'ün Azərbaycanın kədəri kədərimiz, sevinci sevincimizdir ifadələrinin yenə həmin əsrin sonlarında Türk dünyasının digər böyük bir oğlu lideri olan Heydər Əliyev tərəfindən səsləndirilən Türkiyə, Azərbaycan, iki dövlət, tək millətdir fikirlərinin mən davamı kimi qiymətləndirərdim cənab prezidentin bu fikirlərini. Və bugün biz artıq görürük ki, həqiqətən də 21-ci əsr Türk əsridir. Bunu söyləyirdilər. İllər əvvəl eşidirdik ötən əsrin, deyək ki, sonlarında ki, 21-ci əsr Türk əsri olacaq. Amma buna inana da bilmirdik. Amma bugün xəyallar gerçək olur. Və bu xəyalları, bu gerçəkləri bugün bizim üçün həyata keçirilən, reallaşdıran əlbəttə ki, liderlərdir. Bizim liderimizdir. Azərbaycan dövlətinin rəhbəridir. Məhz cənab prezidentin yəqin ki, diqqətli tamaşaçı xatırlayır. 2024-cü il parlament seçkilərindən sonra parlamentdə çıxışı zamanı cənab prezidentin tarixi nitqlərindən biri kimi bizim ailəmiz Türk dünyasıdır demişdi. Və sanki bir tezis irəli sürərək bizim istiqamətimizi də həmin çıxışında göstərmişdi. Və ötən müddət ərzində ard-arda cənab prezident İlham Əliyev tərəfindən Türk dünyasının birliyi naminə atılan bütün addımları, bütün belə deyim ki, təşəbbüsləri əlbəttə ki, çox yüksək dəyərləndiririk. Həm ölkə xalq olaraq, həm də ümumiyyətlə Türk dünyası üçün bu çox əhəmiyyətli bir mesajdır və əhəmiyyətli addımdır. Sadəcə mesaj olaraq qalmadı. Arxasından da böyük addımlar atıldı. Bilirik ki, ard-arda zirvə toplantıları keçirildi. Elə bu yaxınlarda yeni bir neçə həftə bundan əvvəl Qəbələdə deməli Türk Dövlətləri Təşkilatının rəhbərlərinin, dövlət başçılarının növbəti zirvə toplantısı keçirildi.
Xankəndində, Şuşada dəfələrlə toplantılar keçirilib və bu toplantılar sadəcə toplantı deyil. Bu toplantıların arxasında əlbəttə ki, yeni bir əməkdaşlıqlar özündə ihtiva edir. Yeni bir birlik, gələcəyin nizamında sabitliyinə, təhlükəsizliyinə yönəlmiş atılan tamamilə doğrudur. Yeni çağırışlar doğrultusunda qurulan bir birlikdir bu və əminik ki, bu birlik belə deyim ki, bugün Türk dünyası üçün çox vacibdir, çox əhəmiyyətlidir və gələcək uğurlarımızın da yol göstəricisi olacaqdır. Jale xanım, günümüzün digər əsas mövzusu məhz Konstitusiyanın 30 illiyinə həsr olunmuş Milli Məclisdə beynəlxalq parlament konfransı keçirilmişdir. Ümumiyyətlə, qeyd etdiyimiz kimi, məhz bu konfransda bir çox ölkələrin nümayəndə heyətləri də iştirak etmiş. Ümumiyyətlə, konfrans barədə təəssüratlarınız necədir? Elə biraz bundan əvvəl bu konfrans bitdi və bilirik ki, deməli 2025-ci il Cənab Prezident tərəfindən Azərbaycanda Konstitusiya və suverenlik ili elan edilib və hər iki tarix deməli eyni zamana rast gəlib. Bu bizim üçün əlbəttə ki, çox qürurverici bir tarixdir və suverenliyimizin ili ilə konstitusiyamızın yaranması eyni zaman baxımından bəli eyni zamana rast gəlib və bu gün də parlamentdə Azərbaycan Respublikasının Milli Məclisində Azərbaycan Konstitusiyasının qəbul edilməsinin, Azərbaycanın müstəqillik, yəni Konstitusiyasının qəbul edilməsinin 30 illiyi çərçivəsində çox möhtəşəm, çox belə deyim ki, geniş tərkibli, yüksək səviyyəli bir beynəlxalq konfrans keçirildi. 18 ölkənin parlamentlərinin spikerləri, vitse-spikerləri, müxtəlif beynəlxalq təşkilatların rəhbərləri, nümayəndələri iştirak edirdilər və çıxışların hər birində əlbəttə ki, Azərbaycanın müstəqillik tarixinə qonaqlar tərəfindən bir daha nəzər salınması çox qürurverici idi. Azərbaycanın müstəqillik tarixi, xüsusilə də Azərbaycanın müstəqillik tarixinin Ulu Öndər Heydər Əliyevin adı ilə, onun varlığı ilə bağlı olan səhifələrinin qonaqlar tərəfindən böyük bir məmnunluqla, məmnuniyyətlə xatırlanması, ifadə edilməsi və xatırladılması əlbəttə ki, çox əhəmiyyətli idi. Bunu biz deməli 18 parlamentdən gələn yüksək səviyyəli qonaqların dilindən növbəti dəfə eşidirdik və Azərbaycanın keçdiyi bu 30 illik tarix, Azərbaycanın keşməkeşli tarixi, Qarabağ münaqişəsi və daha sonra 44 gün ərzində əldə etdiyimiz zəfər tarixi, Azərbaycanın bugünkü inkişafı, Azərbaycanın bugünkü qısa bir müddət həzər etdiyimiz böyük bərpa quruculuqlar və s. Bəli, bugün parlamentdə belə deyim ki, bir daha çıxışlarda qırmızı xətlə qeyd edildi və düşünürük ki, bu çıxışlar da bir daha Azərbaycan dövlətinin rəhbərinin, şəxsən cənab prezidentin yorulmaz əməyinin, yorulmaz fəaliyyətinin belə deyim ki, uğurlu balanslaşdırılmış xarici siyasətin bir bariz nümunəsi olaraq ortaya qoyulurdu ki, əlbəttə ki, biz bundan böyük bir sevinç hissi keçiririk. Jale xanım, siz ümumiyyətlə regionda sabitlik və təhlükəsizlik məsələsi nə qədər aktual olduğu məsələyə toxundunuz. Ümumiyyətlə Ermənistanda Köçəryan və Sarkisyan cütlüyünün revanşist dairələrin fəallaşması regionda hansı təhlükələr yarada bilər sülh üçün? Bugün müxtəlif deyək ki, informasiya qaynaqları Ermənistanda revanşist qüvvələrin yenə də deyək ki, səslərini yüksəltdiklərini və öz divizentlərini əldə etmək xatirinə deyək ki, xalqın etibarından istifadə etməyə çalışmaları, yenə də münaqişəyə aparıb çıxara biləcək toxumlar əkməyə çalışdıqlarının təəssüflər olsun ki, izləntilərini görürük. Amma bütün bunlar düşünürük ki, əsası olmayan və təməli olmayan addımlardır. Elə həqiqətən də elə adından da göründüyü kimi sırf revanşizmdir və sırf belə deyim ki, divizent qazanmaq üçün xalqın qarşısında hansısa bir nöqtəyə gəlib çıxa bilmək üçün, xüsusilə də seçki ərəfəsində əlbəttə ki, bunlar əslində belə deyim ki, tək Ermənistan yox, dünyanın hər hansı bir ölkəsində mümkün ola biləcək bir şeydir. Siyasi qüvvələr, xüsusilə də ölkənin müxalif qüvvələri hər zaman çalışırlar ki, xalqı deyək ki, yanlış istiqamətə yönləndirsinlər. Çox zaman xalqın istəyini deyil, dövlətin mənafeyini deyil, sırf öz maraqlarını güdərək, çıxış edərək və onları deyək ki, istiqamətləndirən qüvvələrin ki, təbii ki, biz bunu gördük, bütün müstəqillik tariximiz boyu biz gördük ki, heç bir zaman deyək ki, bizimlə mübarizəyə, belə deyək, dırnaq arası güya mübarizəyə, münaqişəyə qalxan, torpaqlarımızı haqsız yerə işğal
edən, bizə torpaq iddiasında bulunan, irəli sürən qüvvə və qüvvələr heç bir zaman tək olmadılar. Konkret Ermənistan heç bir zaman tək olmadı. Və onun havadarları. Havadarları oldu və bugün də bəlkə də qaytardılar prinsipi ilə, bəlkə də yenidən bölgədə elə Azərbaycanın özündəki maraqlarını, iqtisadi maraqlarını, sosial maraqlarını, siyasi maraqlarını həyata keçirtmək üçün bir rıçaq axtarırlar, bir alət axtarırlar və bu alət də bugün Ermənistanın müxalifətidir, Ermənistanın kilsəsidir. Ondan sonra və onları da bir araya toplamağa çalışan, adını belə qoyulan revanşist qüvvələrdir. Amma belə deyək də, Qatar artıq gedib, artıq Ermənistan öz məğlubiyyətini qəbul edib, Ermənistan kapitulyasiya aktına imza atıb. Ermənistan rəhbəri, baş naziri ən yüksək səviyyələrdə demək Azərbaycanla sülh müqaviləsi imzalamağa hazır olduğunu söyləyib və bugün belə demək mümkündürsə, Azərbaycanla Ermənistan arasında artıq biz yanan körpüləri yenidən qurmağa çalışırıq və biz bunu, birinci biz bu əlimizi uzatdıq. Məsələn, bu dairələrin fəallaşması da Ermənistan özünə ziyandır, belə desin. Təbii ki, yəni belə deyək də, qalibləri mühakimə etmirlər. Azərbaycan qalibdir. Azərbaycanın itirəcəyi heç bir şey yoxdur. Azərbaycan Ermənistan olsa da, olmasa da bu bölgədə, bu layihələrdə iştirak etsə də, etməsə də, Azərbaycan yenə də irəliyə böyük addımlarla irəliləyir və onun Azərbaycanın çox-çox illər sonranı nəzərdə tutulan layihələri, iqtisadi layihələri əlbəttə ki, Azərbaycanın durmadan inkişafına xidmət edəcək layihələrdir və tək Azərbaycanın deyil və cənab prezident də söylədiyi kimi biz sadəcə öz xalqımızı deyil, eyni zamanda bölgəni düşünürük, bölgənin gələcəyini düşünürük, bölgə xalqının istiqrarını, sabitliyini, əmin-amanlığını, bölgədəki sülhü, rifahı düşünürük. Eyni zamanda hətta biraz da irəliyə gedərək tək bölgənin yox, dünyanın taraz bir şəkildə, balanslı bir şəkildə yaşaması üçün, dünya insanının sülh şəraitində müharibədən uzaq yaşaması üçün Azərbaycan bugün belə deyək ki, çox əhəmiyyətli mesajlar verir və bu layihələri həyata keçirməyə hazır olduğunu bəyan edir və Azərbaycanın həqiqətən də atdığı real addımlar onu göstərir ki, Azərbaycan bugün bu gücə malikdir. Əgər bugün Azərbaycanın həyata keçirdiyi siyasət dünyanın fövqəladə dövlətləri tərəfindən, konkret olaraq Amerika Birləşmiş Ştatları rəhbəri tərəfindən çox yüksək dəyərləndirilirsə, Azərbaycan ta uzaq şərqdən, Çindən, ta uzaq qərbə, qərbdən ötəyə, hətta okeandan o taya qədər çox böyük bir nüfus sahibidirsə bugün, bu o deməkdir ki, Azərbaycan doğru yoldadır və belə bütün bunlar bir daha bunu deməyə əsas verir ki, yaxşı olar ki, Ermənistanı yenidən burulğana sürükləmək, yenidən belə deyək ki, problemin eşiyinə sürükləmək istəyən qüvvələr yəqin ki, bütün bunlardan, bu reallıqlardan nümunə götürməlidirlər. Evet, Jale xanım, biz sülh, təhlükəsizlik və sabitlik fonunda Zəngəzur dəhlizinin açılması dövlətlərarası münasibətlərdə yeni hansı əməkdaşlıqlar özündə ehtiva edə bilər? Biz bunu da dəfələrlə söyləmişik. Zəngəzur dəhlizinin açılması sadəcə Azərbaycanın mənafeyi üçün belə deyək ki, irəliyə atılan bir təşəbbüs, bir addım deyil. Xeyr, bunu əlbəttə ki, dünyanın belə deyək ki, əhəmiyyətli iqtisadçıları, siyasətçiləri özləri də bunu qəbul edirlər ki, Zəngəzur dəhlizinin açılması ümumilikdə bölgənin rifahı deməkdir. Ümumilikdə sadəcə bölgənin deyil, şərqlə qərb, cənubla şimal arasında bir körpü, bir logistik mərkəz olması deməkdir, möhkəmlənmiş münasibətlər deməkdir. İqtisadi imkanların daha da artmasıdır. İqtisadi imkanların daha da artmasıdır, siyasi sabitliyin daha da möhkəmlənməsidir, sülhün təməlinin qoyulmasıdır ki, bütün bunlar əlbəttə ki, bizə ticari cəhətdən yüklərin çatdırılması, daha tez bir zamanda operativ şəkildə çatdırılması kimi məsələdir. Təbii ki, şərqdən qərbə qədər deməli uzanan yolda deyək ki, daşınacaq olan yüklərin müddət baxımından daha tez çatdırılması da əlbəttə ki, yenə də iqtisadi müəyyən dividendlər qazandırır və yenə də deyirəm ki, bunun arxasında sadəcə Azərbaycan deyil, bütün bölgə ölkələri ki, Ermənistan da bunu, Ermənistanın revanşistləri də bunu bir anlaya bilsələr və eyni zamanda bölgə inkişaf etdikcə təbii ki, təhlükəsiz, sabit bir bölgə ilə iki tərəfli, çox tərəfli əlaqələri olan digər ölkələrdə, yəni biz biraz coğrafiyanı genişləndirsək, həmin ölkələrdə əlbəttə ki, bu
deyək ki, iqtisadi inkişafdan əlbəttə ki, öz paylarını alacaqlar yaxşı mənada. Bu da həmin ölkələrin xalqlarının da daha yaxşı yaşaması deməkdir. Bu ölkələrin arasında inteqrasiya münasibətən bugün biz qloballaşan dünyada yaşayırıq. Bugün biz yeni çağırışlar doğrultusunda yaşayırıq. Yəni biz bugün bütün dünyaya sülh istəyirik, əmin-amanlıq istəyirik. İnsan kimliyindən asılı olmayaraq, rəngindən asılı olmayaraq yaxşı yaşasın deyirik. Yəni və Azərbaycan dövlətinin atdığı bütün addımlar da bu istiqamətdədir. Biz əgər bugün Vatikanda əgər deyək ki, kilsələri təmir ediriksə, bu bizim tolerantlığımızdır. Bu bizim dünyaya baxışımızdır. Çox təəssüflər ki, bunu bizə etmədilər. Tam əksinə, sırf Azərbaycanlı olduğumuz üçün, sırf türk əsilli olduğumuz üçün illərdən bəri, bəlkə əsrlərdən bəri bizə bir çox deyək ki, xəyanətlər oldu ölkəmizə qarşı, bir çox deyək işğallara, təcavüzlərə məruz qaldı. Göz yumuldu hətta. Görməzlikdən gəldilər. Ədalətimizi görmədilər, haqqımızı görmədilər. İşğal altında qalan torpaqlarımızı, əzilən insanımızı, çadırlarda yaşayan vətəndaşlarımızı görmədilər, görmək istəmədilər. Amma Azərbaycan Cənab Prezidentdə söylədiyi kimi Birləşmiş Millətlər Təşkilatının qətnamələrini tək başına həyata keçirmək məcburiyyətində qaldı və etdi. Mümkünsüzü mümkün etdi. Sülhü bərqərar etdi. Münaqişəni birdəfəlik tarixin arxivinə göndərdi və artıq biz quruculuq işləri ilə məşğuluq və Cəlal xanım, elə bu barədə sualım olacaq. Qarabağda və Şərqi Zəngəzurda hal-hazırda aparılan geniş miqyaslı bərpa quruculuq işləri, infrastruktur layihələri, elə bu barədə fikirlərinizi öyrənmək istərdik. Cari vəziyyət barədə. Bəli, biz Şuşanın azad olunduqdan cəmi 6 gün sonra, xüsusi qeyd eləmək istəyirəm, biz Şuşaya zəfər yolunu çəkməyə başladıq. Bu çox əhəmiyyətli bir məqam idi və arxasından azad etdiyimiz bütün torpaqlarımızda infrastrukturu qurmağa başladıq. Yollar, işıq, qaz, hava limanları, məktəblər, bağçalar, xəstəxanalar, inzibati idarələr və çox qısa bir zamanda, cəmi 5 il keçib, dönüb arxaya baxanda 2020 ilə 2025 cəmi 5 il ayırır və bu 5 ilin ərzində həm münaqişənin gətirdiyi ziyanları aradan qaldırmaq, həm qaçqınları, hökmləri böyük qayıdış proqramı ilə yerinə köç prosesini həyata keçirmək, həm daxildəki stabilliyi qorumaq, eyni zamanda sosial məsələlərdə deyək ki, böyük nailiyyətlər əldə etmək. Ora köç prosesində insanlara məhz vergi güzəştləri, kreditlərin tətbiq olması, mənzillərlə təmin olması. Dövlət deyək ki, hesabına bir çox proqramlar həyata keçirilməsi və paralel olaraq biz sadəcə Qarabağı qurmuruq, eyni zamanda digər bölgələrimizdə də yenə iqtisadi inkişaf proqramlarını, sosial-iqtisadi inkişaf proqramlarını durmadan, fasiləsiz həyata keçirmək, eyni zamanda xarici siyasətimizi, beynəlxalq siyasətimizi, diplomatiyamızı inkişaf etdirmək, hər keçən gün daha çox ətrafımıza dost toplaya bilmək, tərəfdaş toplaya bilmək, əlbəttə ki, bu böyük bir nailiyyətdir, böyük bir uğurdur və bugün də söylədiyiniz kimi böyük bir quruculuq işləri gedir. Həmin o Şuşanın azad edilməsinə 6 gün sonra başlayan quruculuq işləri böyük bir əzmkarlıqla davam etdirilir və biz hər dəfə yolumuz ora düşəndə bir toplantıya, bir konfransa, Qarabağımıza gedərkən təbii ki, təmir edilən, yenidən qurulan, yenidən tikilən ərazilərimizdən keçirik. Daş üstündə qalmayan ərazilərimiz artıq yenidən qurulur. Çiçəklənib belə desin. Yenidən cənnət məkana çevrilir. Əlbəttə ki, vətəndaş olaraq, bir qadın olaraq, bir ana olaraq, bir siyasət adamı olaraq əlbəttə ki, bütün bunlardan böyük bir qürur duyuruq və bu yaxınlarda da böyük zəfərimizin növbəti 5-ci ili tamam olur. 8 noyabr ərəfəsində görüşürük. Əlbəttə ki, bu tarixi də böyük bir qürurla qeyd edəcəyik və biraz əvvəl dedim ki, 5 ildə böyük bir yol qət etmişik və bizim o ədalətimizi, haqqımızı görmək istəməyən, özünü demokratiyanın beşiyi adlandıran, güya dünyaya demokratiya ixrac edən, həmçinin bir insan hüquq azadlıqlarından danışan dövlətlərin deyək ki, bəlkə 50 ildə, 100 ildə keçə bilmədiyi bir yolu, bu bir həqiqətdir. Biz bax elə bu ən son bu 5 ildə sırf Qarabağımızı yenidən quraraq, yenidən cənnət libasını ona geyindirərək bir daha zəfərimizə imza atmışıq və əminik ki, bu zəfərlərimizin ardı gələcək. Hələ zəfərlərimiz irəlidədir. Biz Zəngəzur dəhlizini aşacağıq. Bizim qərbi Azərbaycanımıza gedişimiz var. Bu bir mənəvi gedişatdır, bu bir tarixi gedişdir. Və biz mütləq və mütləq bütün deyək ki, amallarımıza, hədəflərimizə çatacağıq.
Çünki 44 günlük müharibəmiz də göstərdi ki, Azərbaycanda xalq, ordu, prezident birliyi, xalq iqtidar birliyi. İqtidar bir möhtəşəm bir birlikdir bu və biz bu birlik sayəsində bugünə qədər əldə etdiklərimizi təbii ki, davam etdirəcəyik. Çox sağ olun Jalə xanım, fikrinizi bölüşdüyünüz üçün təşəkkür Mən də edirik. sizə təşəkkür edirəm. Belə əziz tamaşaçılar və dəyərli izləyicilərimiz, bugünkü verilişimizin sonuna gəldik. Nəzərinizə çatdırmaq istərdim ki, studiyamızın bugünkü qonağı Milli Məclisin Ailə Qadın və Uşaq Məsələləri Komitəsi sədr müavini Jalə Əliyeva idi. Gələn görüşlərə dək.